Lənkəranda baş verən ağır yol qəzasında öləm və yaralananların kimliyi məlum olub. Oxu24.com-un məlumatına görə, qəza nəticəsində 1978-ci il təvəllüdlü Davud Səráf oğlu Nəsirov hadisə yerində ölüb. 2003-cü il təvəllüdlü Mirşahin Malik oğlu Nağzadə, 2003-cü il təvəllüdlü Pərviz İlham oğlu Mahmudov və 1991-ci il təvəllüdlü Pərviz Şükür oğlu Fətullahzadə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yenə Allad Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb.